Azərbaycan Gənclərinin 8-ci forumu keçirilib. Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə keçirilən forumda dövlət rəsmiləri, gənclər təşkilatlarının nümayəndələri iştirak edib. Əvvəlcə Prezident Administrasiyası Gənclər Siyasəti və İdman Məsələləri Şöbəsinin müdiri Yusuf Məmmədəliyev ölkə başçısının forum iştirakçılarının ünvanladığı məktubu oxuyub. İlk forumdan 22 il keçdiyini deyən Nazir Azad Rəhimov gənclər siyasətinin ölkənin müstəqil tarixində uğurla inkişaf edən sahələrdən olduğunu bildirib. Milli Məclisin Gənclər və İdman Komissiyasının sədri Ülvi Quliyev çıxışında 2002-ci ildə qəbul edilən gənclər siyasəti haqqında qanuna yaxın vaxtlarda dəyişiklik ediləcəyini deyib. Gənclər fondunun rəhbəri Fuad Məmmədov fondun yarandığı gündən bugünə qədər görülən işlər barədə tədbir iştirakçılarına məlumat verib.